2014-cü ilin iyun ayının 12-sində Bank Respublika Neftçilər filialına yaxınlaşdım. 3 bankın borcunu ödəmək üçün onlara müraciət elədim. Onlar da baxdılar, mənim banklarla işlədiyim müddəti açdıra baxdılar. Dedilər, bu pulu verə bilərik. Hər 3 bankdan olan borcum Azərbaycan manatı ilə olduğu halda onlar mənə pulu manatla verib, dollarla aformit eləmişdilər. Səhərsi gün onlara müraciət eləyəndə dedilər, eybi yoxdur, fərqi yoxdur, nə fərqi var? Manata çevirəndə həmin məbləğdir. Mən məcbur oldum, onlarla razılaşdım. Çünki pulu köçürmüşdüm həmin banklara. Müqaviləyə də qol çəkmişdim. Buna baxmayaraq onlar həmin müqaviləni dollarla da razılaşmış da olsam, qeydiyyata verdiyi cədvəl müqavilənin şərtinə uyğun düzgün tərtib olunmuyor. Müqavilənin şərti göstərir ki, 10.800 dollar 30 ay nisbətində illik 27%-də. Onlar isə mənə ödəniş cədvəlini 27%-də yox, 27.22%-də veriblər ilkin ödəniş cədvəli üzrə. Bu cədvəl üzrə mən 9 ay ödəniş eləmişəm. Hər ay 1 dollar 22 sent məndən artıq pul mənimsəyiblər. Bu cədvəlin üzərində müqavilənin digər banklarda olduğu kimi müqavilənin şərtləri göstərilmir. Nə qədər pul götürülüb, hansı valyutada, neçə aylıq və aylıq ödəniş nə qədər olmalıdır. Bu, həmin bankın dələduzluğunu təsdiq edir. Həmin cədvəl üzrə faiz borcu müqavilənin şərtinə uyğun olaraq hər ay 27%-də silinmir. Beləliklə, bunlar həm aylıq ödəniş üzrə, həm faiz borcunun silinməsi, əsas borcunun silinməsi üzrə məndən artıq pul mənimsəyiblər. Bunu ekspert məhkəmənin göndərdiyi ekspertin cavabına görə təsdiq olunur. Buyurun, gəlin məhkəmədə təmiz vicdanınızı sübut eləyin. Mən buradan Prezidentə müraciət edirəm, Mehriban xanıma müraciət edirəm, Baş prokurora Zakir Qaralova müraciət edirəm. Dəfələrlə sizə müraciətim olub, məktublarım var, xoş qəbizlərim var. Bu işə ciddi yanaşmaq lazımdır. Cənab Prezident, bax bunlar bütün xalqı sizə qarşı qaldırırlar. Bundan əlavə bir nəfər, keçən dəfə mən müraciət eləmişdim, bir nəfər mənə zəng açdı. Onun da evini əlindən alır həmin Pərviz Bəşirov. Məhkəmədə icradan məktub gəlib ki, evini boşalt. Vətəndaş infarkt keçirib xəstəxanada yatır. Mənə müraciət eləyir ki, sənədləri məndədir. Onun da manatla olan kreditini yenə 9 ay ödəniş eləyibdir. Təzədən çağırıb dollara çevirib 38 min dollar ona cədvəl verib bunu ödə. Heç bir müqaviləsi olmadan. 30 minə manatla müraciət edib, 30 min pul götürüb, təzədən çağırıb ki, 38 min müraciət edib vətəndaş ki, ödəniş eləyəmirəm, buna imkan eləyim, mən ödənişimi eləyə bilim. Dev icazə vermirlər, sənin dollara çevirək, sonra manata çevirərim. Təzədən 38 min dollar cədvəl verib ki, ödənişini elə. Apellyasiya məhkəməsinə şikayət verdim, apellyasiya şikayəti verdim və bəraət qazandım. Yalnız bir sualına, 5 sualına müraciət etmişdim. Hakim Cəmilə Səfiyeva yalnız bir sualına, yəni əgər aylıq ödəniş ekspertizan göstərdiyi kimi 498.95 düzdürsə, nə qədər mənim tərəfimdən nə qədər artıq pul ödənilmişdir? Sualı qoyub və orada da göstərir, təkrar ekspertiza rəyində göstərir ki, faiz borcu üzrə 39 dollar 22 sent, əsas borcu üzrə 22 dollar 12 sent, aylıq ödəniş üzrə göstərmir. Yəni, bu bankın dələduzluğu üzə çıxacaq. Müraciət eləmək istəyirəm. Asəf Namazova, siz Ali Məhkəməyə kasasiya şikayəti vermişsiniz və Ali Məhkəmənin sədri Akif İskəndərov İşi geri qaytarıb apellyasiya məhkəməsinə qətnaməni ləğv edərək apellyasiya məhkəməsinə geri qaytarıb təzədən baxılması üçün. Sizdən xahiş edirəm, Asəf Namazov, Neftçilər filialı, Bank Respublika Neftçilər filialının müdiri Pərviz Bəşirov, sən məni
təhqir elədim. 2015-ci ildə sizdən müraciət edib deyəndə ki, məni başa sal, bu aylıq ödənişi haradan tapıbsınız? Axı belə düzgün verməyirsiniz aylıq ödənişi. Üstümə qışqırdınız, əl üzü stola çırptı zamirlərimin yanında, səni məhkəməyə verib cərmələr yazıb ödətdirəcəm dediniz. Kim sizə səlahiyyət vermişdi? Birincisi, mənim üstümə qışqırmışdınız. Mənim manatla olan kreditimi dollarla aldadıb, dollarla aformit eləyibsiniz. Ondan əlavə, apellyasiya məhkəməsində mən bəraət qazanandan sonra sizə zəng yatışdım. Dedim ki, bəs vicdanınız varmı? Bizi zaminlərimizlə bir yerdə, üçümüz də Yeni Azərbaycan Partiyasının üzvüyük. Bu yayın sizində 3 il yarım düz 42 aydı məhkəmələrdə sürüklürsünüz. Sən mənə yenə təhqirə məruz qaldım.